Qarabağda həyata keçirilən antiterror tədbirləri zamanı şəhid olan hərbi qulluqçuların ailə üzvlərindən ibarət 549 şəxsə prezidentin aylıq təqaüdü təyin olunub. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən bildirilib. Dövlət Sosial Müdafiə Fondu artıq bununla bağlı qərar qəbul edib. Şəhidlərin 234 vərəsəsinə, eləcə də antiterror tədbirləri zamanı xəsarət alan hərbçilərdən 38 nəfərə dövlət icbari şəxsi sığorta ödənişi təyin edilib və bu istiqamətdə işlər davam edir. Şəhid ailələrinə pensiya və müavinətlərin də təyin olunması üçün aidiyyəti qurumlardan məlumatlar toplanmaqla işlər aparılır. Sosial ödənişlər şəhid ailələrinə müraciət olunmadan elektron sistemlər üzərindən proaktiv qaydada təyin olunur və onların adlarına kartlar sifariş edilir, deyə nazirlikdən bildirilib.